Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə martın 10-u saat 19:45-dən martın 11-i saat 8:35-ədək Azərbaycan ordusunun mövqeləri müxtəlif istiqamətlərdən fasilələrlə atəşə tutulub. Ordumuzun Füzuli, Xocavənd, Ağdam və Xocalı rayonları istiqamətlərində yerləşən mövqeləri Rusiya sülhməramları müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən müxtəlif çaplı atıcı silahlardan istifadə edilməklə atəşə tutulub. Bundan başqa Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd, Aşağı Şorca, Əzizli yaşayış məntəqələrində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə, Barmaqbinə və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini də atəşə tutub. Nazirlikdən bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Avropa Parlamenti Azərbaycanı Dağlı Qarabağda və ətraf ərazilərdəki erməni mədəni irsinə qarşı münasibətə görə tənqid edən qətnamə qəbul edib. Qətnamənin lehinə 635, əleyhinə isə 2 səs verilib, 42 millət vəkili isə bir tərəf qalıb. Qəbul edilən qətnamədə deyilir ki, Azərbaycan Dağlı Qarabağda və onun ətrafında erməni mədəni irsini silmək və inkar etmək siyasəti yürüdür. Bu da beynəlxalq hüquqa zidd davranışdır. Regionda erməni mədəni irsinin silinməsi siyasətə Bu, Azərbaycan hakimiyyəti tərəfindən edilir və ermənilərə qarşı nifrətin daha geniş sxeminin tərkib hissəsidir. Mədəni irs gələcək nəsillər üçün qorunub saxlanılmalıdır deyə sənəddə qeyd edilib. Eyni zamanda təklif edilib ki, UNESCO-nın bölgəyə müstəqil ekspertlər qrupu göndərilsin. Bunun üçün təşkilat Azərbaycanı bu qrupun regiona sərbəst girişinə şərait yaratmağa çağırıb. Eyni zamanda bildirilib ki, Azərbaycan sözü gedən missiyanın bölgəyə səfərinədək tarix abidələrə heç bir müdaxilə etməməlidir. Rusiya ilə Azərbaycan arasında aviareyslər bərpa olunub. Rosaviasiyanın verdiyi məlumata görə 2022-ci il martın 9-unda Rusiya Federasiyasının hökumətinin müvafiq qərarına uyğun olaraq COVID-19 virusunun yayılmasının qarşısının alınması tədbirləri çərçivəsində Azərbaycana, Ermənistana, Qazaxıstana, Qırğızstana, Tacikistana, Türkmənistana, Özbəkistana və İrana müntəzəm və qeyri-müntəzəm reyslərin müvəqqəti məhdudlaşdırılması barədə qərar ləğv edilir. Uçuşlar hava əlaqələrinə dair iki tərəfli razılaşmalar çərçivəsində qarşılıqlı olaraq həyata keçiriləcək. Xalq yazıçısı Azərbaycan Kinematografiyaçılar İttifaqının sədri, kinodramaturq Rüstəm İbrahimov martın 10-undan 11-nə keçən gecə 83 yaşında Moskvada dünyasını dəyişib. Xəbəri Azərbaycan Kinematografiyaçılar İttifaqı yayıb. Ukrayna Təhlükəsizlik Xidmətinin keçmiş əməkdaşı güllələnib, məlumatı Ukraynskaya Pravda yayıb. Ukraynskaya Pravdanın verdiyi xəbərə görə, Ukrayna Təhlükəsizlik Xidmətinin Kiyev və Kiyev vilayəti üzrə baş idarəsinin rəisinin keçmiş müavini Dimitri Demyanenko martın 10-unda Kiyevdə güllələnib. Hadisə axşam saatlarında Kiyevin Osakarki yaşayış masivində baş verib. Yolda onun avtomobili saxlanılıb və Miratvariş Olkunun döyüşçüləri avtomobilə atəş açıblar. Сами свое расстреляли. Вот это что дырки, видишь, снизу они фигачили, поэтому в первую патрульку зашли. В
Vladimir Putin Ukraynaya ərəb muzluların göndərilməsinə razılıq verib. Təhlükəsizlik Şurasının iclasında Putin deyib ki, Ukraynadakı hərbi əməliyyatlara yaxın şərq ölkələrdən könüllərin göndərilməsi təklifini qəbul edirəm. O eyni zamanda Sergey Şoyguya NATO-nun hərəkətləri ilə əlaqədar olaraq Rusiyanın qərb hüdudlarını gücləndirmək tapşırığı verib. Novruz bayramı ilə əlaqədar 8 gün qeyri-iş günü olacaq Nazirlər Kabinetinin 2022-ci il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərarına əsasən 2022-ci il martın 20-si, 21-i, 22-si, 23-ü və 24-ü Novruz bayramıdır. Bununla yanaşı, martın 20-si bazar gününə təsadüf etdiyi üçün Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək. 25 mart qeyri-iş günü olacaq. Beləliklə, 26 və 27 mart tarixləri də Şənbə bazara təsadüf etdiyi üçün Novruz bayramı ilə əlaqədar 8 gün ardıcıl, yəni martın 20-sindən 27-sinə kimi qeyri iş günü olacaq. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Gündüz tədricən kəsiləcək. Şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 3-5, gündüz 5-7, Bakıda gecə 3-5, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer dəyişikliyi 766 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağıntılı olacaq. Dağlıq və dağətəy rayonlara isə qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacaq gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 2-5, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.